anlamaq, dəyər vermək qəlizliyi. Qadınları başa düşmək çox çətindir. Qadınlar deməyək də, hamısına aid deyil. Harda nə görsə ondan istəyir. Özünüz bilmirsiniz, özünüz nə istədiyinizi. Qadınlar dinlənilmək istəyir. Ailədə müttəfiqlik, yoxsa başı pozğunluq. Axır ki, bunu tutdum, bir 4 saat yanımda oturacaq. O artıq özünü millətə mən xoşbəxtəm deyə göstərmək istəyir. O demək deyir ki, yəni əri yanındadırsa, qadın mütləq xoşbəxtdir. Yenə gözləyir ki, toy olsun. Bu hardasa 20-25 il bundan qabaq kimsə sizə inana bilərdi. Hansı dəyərə düzgün əməl etməli? Qonşunun arvadının 500 manatlıq telefonu var, məndə niyə 600 manatlıq olmasın? Düşüncə tərzimizi dəyişməliyik. Qadınlar daha çox nələrsə gözləyirlər. Kişilər, belə deyək də, önə çəkilmir, qadınlar daha çox önə çəkilir. Artıq həmin oğlan uşaqlarında qarşı cinsə qarşı nifrətlə böyüyür. Sponsor: Min Bərəkət Halal Nemət.